Bilirsən nələr oldu səndən sonra? Toparlanmağımız illər aldı. Gedişin elə böyük dərs verdi ki, anladım ki, insan tək ölürmüş. Hə, bax, bunu dərs aldım mən. Səndən bir yerdə heç kim ölmədi. Yaşadıq hamımız. Heç kimə heç nə olmadı. Elə bundan anladım ki, ətraf nə deyər fikri nə qədər cahilcədir. İnsanın ən doğması onsuz yaşayır. Ətraf kimdir ki? Bir qələmdə sildim hamını. Səndən sonra heç kimin sözü vecimə olmadı. Bilirsən, mən səndən sonra sənsiz doğuldum, 30 yaşımda. Amma bu dəfə fərqli böyüdüm. Artıq heç nəyi dərd eləmirəm. Sən hamısını kölgədə qoydun. Ətrafımda bəzi mənə əsəbləşirlər buna görə. Mən isə onları anlamıram. Niyə bunu problemə çevirək deyirəm? Bütün hər şey gözümdə kiçilib. Bildiyim tək şey var. Bir gün bu dünyadan gedəcəyik. Niyə də özümüzə istədiyimiz kimi həyatı qurmayaq? Sənin etiketli qalan təzə paltarların da mənə dərs oldu. Bu an indi həyatın dadını çıxartmaq, sonraya saxlamamaq lazım olduğunu göstərdi. Hələ sən dediklərini eləmək daha ağır, daha çətindir. Ən ağırı güclü dayanmaq oldu, heç nə olmamış kimi. Bəzənmək, gəzmək, keyf eləmək, kimi görünmək. Baxmayaraq hər kəs yanımdaydı. Özümü bu dünyada tək hiss etdim səndən sonra. Bir tək səni itirdim. Sonra bir iş qurdum. Düşündüyümdən daha uğurlu, daha maraqlı, daha böyük və sistemli. Yoxluğunu minlərlə xanımlarla doldurmağa çalışdım. Bilirsən, biz bir-birimizə dəstək olduq. Şəfa olduq. Böyük və çox gözəl qadın ordusu var sanki. Mən onlarla yaxşılaşdım. Onlarla sağaldım. Onlar da məndən. Acımı gücə çevirdim. Məqsədlər qoydum. Hədəflərimi addım-addım getdim. Öyrəndikcə paylaşdım. Paylaşdıqca çoxaldım. Dərinləşdim, zənginləşdim. Amma ruhumun sənə aid olan hissəsi çox darıxır. Bəzən hələ də niyə sualı verir. Varlığından öyrəndiklərimi yoxluğun tətbiq elətdirir. Narahat olma, ailəmlə balansdayam. Axı mən sənin qızınam. Səndə görmüşəm axı. İkisini də eyni vaxt eləmək olur. Hamısına yetə bilirəm. Sənsiz keçən 5 il. Bu 5 ilin hər günündə səni heç unutmadım. O içimdəki yanğın məni hər gün hərəkətə keçirdi. Bəlkə əsəbləşərsən mənə, niyə özümü bu qədər yoruram deyə. Bilirəm, sən olsaydın bu qədərinə icazə verməzdin. Mama, əsəbləşmə. Amma yoxluğunu fürsətə çevirdim. Gecə-gündüz işlədim. Bilirsən, dayanmadan işləmək, yorulmaq sənin acını hiss etdirməkdən yaxşıydı. Məni görsən bilirəm ki, fəxr edərsən. Bəlkə də görürsən. Ətrafımdakı xanımlara bilirsən nə öyrədirəm. Mənim kimi acı çəkmədən iradəli və əzimli olmağı, hədəfinə çatmağı. İstəyirəm həyat onları sınamadan yüksəlsinlər. Özlərinin daha yaxşı versiyasını yaratsınlar. Dünən rəfiqəm deyir ki, bir tanışım sürücülük kursuna yazılacam deyib. Mən də dedim ki, mənim rəfiqəm çox yaxşıdır, ondan başqasının dərsinə yazılma qəti. Ən yaxşısı odur. Bax, nə qədər tələbəsi keçir. Tanışı da deyib ki, yox, ən yaxşısı mənim tanıdığımdır. Çox bəyənirəm, ona yazılacam. Biraz mübahisədən sonra məlum olub ki, ikisi də elə məndən danışırmış. Mən xoşbəxtəm, mama. 5 ilin boşuna getməyib. Ta uzaqlardan adımı eşidirəm. Təşəkkürlər, minnətdarlıqlar gəlir. İnsanların sevinç gözyaşlarını, alqışlarını görürəm. Bunları sənə danışdığımı hiss edirəm. Məhz bugün məni eşitdiyini hiss edirəm. Rahat ol cənnətində. Ruhun şad olsun. Mən daha böyük, daha yaxşı işlər görəcəm. Sənin yanına gələnə kimi hər il nələrsə danışmağa maraqlı hekayələrim olacaq. Səni sevirəm, cənnət mələyim.